tapmış onun üçün. İnşallah qalib olar gələr, layiqli qazansın. Əslində mamam orada göründüyünün tam əksidir həyatda. Mən hətta baxanda şovuya deyirəm ki, dəqiq bu mənim mamamdır. Çünki mamam həyatda çox sadədir və çox belə insanlara inanandır. Mən həqiqətən şoka düşdüm mamamı belə oyna barmağına, yəni dedim halal. Mama udmadı, fərqi yoxdur. Biz onun həmişə yanındayıq və həmişə ona dəstəyik. Bu həyatda bizim ən böyük varlığımızdır. Очень много лет мы с ней дружим. Мы ее ждем, конечно, с победой. По-другому быть не может. Güclü qadındır. Yəni, insana həm ana, həm ata ola bilər. Həyatı tək başına qura biləcək bir insandır. Yəni, onun hər hansı bir insana ehtiyacı olmaya da bilər. Oyunda hər hənin bir strategiyası olur. Səni kimsə çıxardacaq, onu gözləməkdənsə belə oyun aparmaq düzgün. Mamam üçün çox dağıtmışam və istəyərəm ki, o yaşıma qayb olsun. Biz deyəsək ki, mamam, bu insan pisdir, o heç bu yanımda deyil. Deyəcək ki, yox, elə deyil, əslində sən onu elə tanımırsan. Düşmənini belə bağışlaya biləcək bir insandır. Təklik sevən insan deyil. O həmişə sevgi görməlidir ətrafında, hər kəs onu çox istəməlidir, hər kəs ona dəyər verməlidir. Təbii ki, onun fikirlərinə dəstək olmalıdır, onu deməməlidir ki, sən bunu düzgün eləməlidin, sən gərək belə eləməlisin, onun fikirlərini alçaldacaq şeylər eləməməlisin. 17 il bundan əvvəl mənim mamam prosto Roza idi, sadəcə Roza. İndi isə Roza zərgərli və milyonların sevməsidir. Мы ее любим, она это прекрасно знает, мы всегда с ней рядом. Onun yaşadıkları her şey onun bu cür güclü kadın olmağına gelip çıkardı. Onun bu cür ağıllı olmağına gelip çıkardı. Onun bu cür oyna parmağına gelip çıkardı. Ne yaxşı ki o var, o olmasa biz bu hayatta hiç kimik. Seni sevirik, inşallah gelersen, galip olduğun olmanı sen bizim için hemşe galipsin. Oldu bak benzin, maşa sürdü.